19 sabiq prezident və 12 sabiq baş nazirin, tanınmış siyasətçilərin, ictimai-siyasi xadimlərin, nüfuzlu ekspert və politoloqların iştirak etdiyi Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin video formatda keçirilən müzakirəsi, Azərbaycan prezidentinin çıxışına və rəylərinə böyük hörmətlə yanaşan siyasətçilərin şəxsinə səsləndirdiyi fikirlər əslində gözlənilən idi. Səsləndirilən suallara verdiyi cavablar göstərdi ki, Azərbaycan prezidenti əslində dünya səviyyəli bir siyasi xadimdir. O, yalnız rəhbərlik etdiyi dövlətin və xalqın taleyi ilə deyil, həm də bölgəmiz, regionumuz üçün, beynəlxalq təhlükəsizliyi üçün düşünən və bu istiqamətdə böyük planları, böyük baxışları olan geniş düşüncəyə, geniş baxışa, geniş vizyona malik bir siyasi şəxsiyyətdir. Eyni zamanda Azərbaycan Prezidenti dinləmələr zamanı səsləndirdiyi fikirlərdə bir sıra istiqamətlərdə mesajlar çatdırdı. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı video formatda keçirilən müzakirə Azərbaycanın qlobal səviyyəli məsələlərin həlli üçün mühüm platformaya çevrildiyini göstərməklə yanaşı, mühüm problemlərin həllində Prezident İlham Əliyevin rəyinə və mövqeyinə ehtiyac duyulduğunu aydın şəkildə nümayiş etdirdi. Əslində Azərbaycan dövlətinin rəhbəri Prezident İlham Əliyev həm 44 günlük müharibə dövründə, həm də o müharibədən sonra baş verən proseslərlə bağlı 6 aydan artıq bir müddətdə demək olar ki, tək başına bütün dünya üzrə erməniçiliklə, erməni faşizmi ilə informasiya mübarizəsi aparır və bu mübarizənin önündə durur. Bu mübarizənin aparılması ilə bağlı Azərbaycanın yürütdüyü siyasətin başında durur. Bugün dünyanın nüfuzlu şəxslərinin iştirak etdiyi həmin o konfransda, konfransın gedişatı da bir daha sübut etdi ki, həmin şəxs təkcə həmin şəxslərin deyil, həmin şəxslərin təmsil etdikləri dövlətlər tərəfindən, eyni zamanda beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycan dövlətinin rəhbərinə, Prezident İlham Əliyevə çox böyük hörmət var. Nəzərə alsaq ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin idarə heyətində dünyanın nüfuzlu ictimai və siyasi xadimləri yer alıb, bu da öz növbəsində Azərbaycanın haqq işinin dünyanın yüksək tribunallarından səsləndirilməsi baxımından çox mühümdür. Biz mərkəzin fəaliyyətini torpaqlarımız işğalda olduğu müddətdə, Vətən müharibəsi günlərində, eləcə də torpaqlarımız işğaldan azad edildikdən sonra ölkəmizin ərazi bütövlüyünə və haqq işinə güclü dəstək verdiyini gördük. Artıq mərkəzin qlobal platformaya çevrildiyini, onun potensial imkanlarının getdikcə genişləndiyini müşahidə edirik. Elvin Güloğlanoğlu, Baku TV.